Müdafiə naziri Zakir Həsənov Rusiyanın Azərbaycandakı fövqəladə vəsaitli səfiri Mikhail Bacharnikovla görüşüb. Görüşdə Azərbaycanla Rusiya arasında hərbi, hərbi təhsil, hərbi tibb və digər sahələrdə əməkdaşlığın inkişaf perspektivləri, o cümlədən Azərbaycan ordusunun döyüş qabiliyyətini gücləndirəcək yeni hərbi texniki layihələr müzakirə olunub. Tərəflər iki ölkənin müdafiə nazirliklərinin nümayəndə heyətləri arasında işçi görüşlərinin təşkili, birgə hərbi təlimlərin keçirilməsi, Xəzər dənizində iki ölkənin hərbi gəmilərinin qarşılıqlı səfərlərinin davam etdirilməsi və digər məsələlər barədə fikir aparıblar. Səfir Rusiyanın Azərbaycanda yeni təyin olunan hərbi ataşəsi polkovnik Andrey Aleksensevi Zakir Həsənova təqdim edib.